Real intervjuda mövzu tələbə təhsil kreditidir. Artıq kreditlərin verilməsi üçün müraciətlərə başlanılıb. Təhsil naziri Emin Əmrullayev yüzlərlə tələbənin bu prosesi tam yekunlaşdırdığını, bəzilərinin hətta təsdiq də aldığını deyir. Tələbələrin maraq dairəsində olan mövzunu interaktiv şəkildə müzakirə edəcək. Elə bu dəqiqədən etibarən suallarınızı Real TV-nin Facebook səhifəsi üzərindən Təhsil Tələbə Krediti Fondunun İdarə Heyətinin sədri Araz Paşayevə ünvanlaya bilərsiniz. Bu sualların Araz müəllimə ünvanlanmasına sizə zamin mən duracam, Xatirə Məmmədova. Xoş gəlmişsiniz Araz müəllim. Xoş gördük. Araz müəllim, sizə tələbələrin suallarla yanaşı mənim də suallarım olacaq. Bunu kiçik bir imtihan kimi də qəbul edə bilərsiniz. Buyurun. Elə ki, ilk sualımıza başlayaq. Ümumiyyətlə, təhsil tələbə krediti nədir və bu kredit hansı hallarda tələbələrə verilir? Buyurun. Təşəkkür edirəm. Təhsil tələbə krediti fondu Cənab Prezidentin 17 iyun 2021-ci il tarixli fərmanı 1367 saylı fərmanı ilə yaradıldı. Onun nizamnaməsi təsdiqləndi və həmin fərmandan irəli gələrək, yəni həmin fərmandan irəli gələn vəzifələrin yerinə yetirilməsi üçün Nazirlər Kabineti tərəfindən Təhsil Tələbə Kreditləri Fondu hesabına kreditlərin verilməsi qaydaları təsdiqləndi. İyul ayında, 24 iyul tarixində. Və Təhsil Tələbə Krediti iki növü var. Standart Təhsil Tələbə Krediti və Sosial Təhsil Tələbə Krediti. Əsas məqsədi az təminatlı cəmiyyətin, əhalinin az təminatlı təbəqələrindən olan vətəndaşlarımızın, soydaşlarımızın təhsilə çıxış imkanlarının genişləndirilməsi, təhsilin ümumi keyfiyyəti göstəricilərinin artırılması və təhsildən yararlanan kütlənin, yəni ali təhsil, həm orta ixtisas təhsili, həm yüksək texniki peşə təhsilindən yararlanan kütlənin sayının əhatəsinin genişləndirilməsi. Yəni bu məqsədi var. Bu bir təhsil alətidir. Və bir çox dünyanın mütərəqqi ölkələrində olduğu kimi, inkişaf etmiş ölkələrdə olduğu kimi təhsilin keyfiyyətini artırılmasın və vətəndaşların təhsilə çıxış imkanlarının genişləndirilməsi üçün yaradılmışdır. Məqsəd bildirdiyim kimi az öncə sosial həssas qruplara aid olan vətəndaşlarımızın təhsildən yararlanmaq imkanlarını genişləndirməsi və əsas fokusumuz sosial təhsil tələbə kreditlərindir və bununla yanaşı əlavə olaraq daha bir məhsul kimi standart təhsil tələbə kreditləri də var ki, onlar da hal-hazırda ödənişli əyanlı sürətdə təhsil alan tələbələrin öz təhsil haqlarını ödəyə bildiyi halda belə təhsil fonduna, təhsil tələbə kredit fondunun vəsaitindən istifadə edərək özləri tərəfindən ödənilən vəsaitlərinin digər məişət, təhsil, nəqliyyat, digər xərclərinə yönləndirmə imkanı yaradır. Kreditlərin, sosial kreditlərin illik faiz dərəcəsi 2%, standart təhsil tələbə kreditlərinin illik faiz dərəcəsi 6% təşkil edir. Araz müəllim, hansı tip tələbələrə verilir bu kreditlər? Kreditlərin verilməsi ilə bağlı ümumi və xüsusi tələblər var. Ümumi tələblər təhsil tələbənin Azərbaycan vətəndaşı olması, əyanı təhsil alması, ödənişli əyanı təhsil alması, eyni zamanda təhsil kreditinə müraciət etdiyi semestrdən, əvvəlki semestr üçün akademik borcunun olmaması heç bir fəndən. Bundan əlavə akademik borcun olmaması və Azərbaycan vətəndaşı olması bu ümumi tələblərdir. Sosial təhsil tələbə krediti əsasən ünvanlı dövlət sosial yardımı alan ailələrin üzvləri, deməli, üçüncü dərəcəli əlilliyi olan tələbələr, hər iki valideyninin, yaxud bir valideyni olduqda həmin valideyninin birinci və ikinci dərəcəli əlilliyi olanlar, valideynlərinin işsiz kimi qeydiyyatda olanlar, valideynləri əmək, yaşa görə əmək pensiyası və sosial müavinət yaşa görə alan tələbələr aiddir. Sosial təhsil tələbə kreditlərinə. Standart təhsil tələbə kreditlərinə isə ümumi müvəffəqiyyət göstəricisi, ümumi orta müvəffəqiyyət göstəricisi 71 bal və ondan yuxarı olan tələbələr, təhsil haqqının 20%-ni özü tərəfindən ödəyən tələbələr və bildirdiyim kimi akademik borcu olmayan tələbələr aiddir. Eyni zamanda standart təhsil tələbə krediti üzrə birinci il, yəni bu il qəbul olan tələbələr, yəni onların orta müvəffəqiyyət göstəricisi olmadığı üçün onlar üçün Təhsil Tələbə Kredit Fondu Himayəçilər Şurasının qərarı ilə qəbulda bakalavr, ali təhsil deməli, pilləsi üçün 300-700 bal aralığına düşən tələbələr, orta ixtisas təhsilin, magistr səviyyəsində 50-100 bal və orta ixtisas təhsilində 110-300 bal arasında bal toplamış tələbələr aiddir.
Araz, mən tələbə təhsil krediti almaq üçün hansı prosedurları icra etməlidir? Təhsil tələbə kreditinin üçün müraciət ümumiyyətlə e-ttkf.edu.az portalı vasitəsilə həyata keçirilir. Ümumi qeydiyyatın ilk mərhələsində tələbə notarial qaydada təsdiqlənmiş ərizə alır. Yəni, həmin kreditin tələbənin 18 yaşadək olduğu halda valideynləri yaxud himayəçisinin razılığı, 18 yaşından yuxarı olduqsa isə özünün razılığı ilə, yəni razılıq dedikdə burada bir çox suallar doğurur bu məsələ, nə üçün bu ərizə lazımdır? Bu, ona görə lazım ki, təhsil tələbə krediti almış şəxs onu geri ödəmə dövründə artıq 5 il, 10 ildən sonra həmin şəxslər işə düzəlir, müxtəlif sahibkarlıq subyektləri yaradır, hər hansı bir özünə məşğulluq proqramlarına qoşulur və onların gəlirləri yaranır. Onların gəlirləri, dövriyyəsi, hasilatı, onların ümumiyyətlə əmlakı adına olan bu haqda bank məlumatları əldə etməlidir. O məlumatları biz əldə edə bilməyimiz üçün vətəndaşın, yəni borc alanı bizim halda tələbənin şəxsi razılığı lazımdır. Bu isə informasiya əldə etmək haqqında qanunun tələblərinə uyğun olaraq həyata keçirilir. Yəni, razılıq olduqdan sonra, tələbə notarial qaydada razılıq ərizəsini aldıqdan sonra az öncə səsləndiyim portal vasitəsilə öz qeydiyyatını davam etdirir və öz notarial ərizəsinin nömrəsini ora daxil etdikdə özü haqqında bütün məlumatlar elektron formada həmin portalda görə bilir. Portal bir çox dövlət strukturlarının elektron bazaları ilə inteqrasiya olunmuşdur və sadəcə tələbə özü haqqında gördüyü məlumatları təsdiqləyərək narazı olduğu halda orada, yəni düzəliş et düyməsi var, düzəliş edib həmin məlumatları göndərir, qeydiyyata salır. Yekun olaraq qeydiyyata düşmüş məlumatlar bir daha onun təhsil aldığı ali təhsil müəssisəsinə göndərilir yekun təsdiq üçün, çünki o bizim partnyor prosesin təhsil tələbə kredit fondunun partnyorlarından biri də ali təhsil müəssisələridir. Onlar bu məlumatları doğruluğunu təsdiqlədikdən sonra fond tərəfindən məlumat müvəkkil banka yönləndirilir. Müvəkkil bank tələbənin qeydiyyat ərizəsi aldığı zaman, notarial ərizə aldığı zaman göstərdiyi telefon nömrəsinə xüsusi link göndərir. Həmin link vasitəsilə link və bir dəfəli kod göndərir və həmin kod vasitəsilə, link vasitəsilə tələbə ilə təhsil tələbə kreditinin alınmasına dair müqavilə elektron qaydada imzalanır. Yəni, bütün proses tamamilə elektronlaşıb və bu məlumat ödəniş olduqdan sonra tələbə qeydiyyatının hər bir mərhələsi haqqında SMS məlumatlandırma vasitəsilə hər növbəti mərhələ haqqında status yenilənməsi haqqında məlumatları əldə edir. Araz, mən portalın ünvanını bir də qeyd edək. Portalın ünvanı e-ttkf.edu.az portalı vasitəsilə həyata keçirilir. Bir də Araz müəllim, neçə müddətdə tələbə krediti qaytarmalıdır? Onu bir daha qeyd edək. Tələbə krediti səsləndirdiyim qaydalar, yəni Nazirlər Kabineti tərəfindən təsdiqlənmiş qaydalarda aydın sürətdə bütün təhsil pillələri və səviyyələri üzrə kreditin qaytarılması, alınması bütün şərtləri izah olunur aydın şəkildə və bildirmək istəyərdim, əgər biz bakalavr səviyyəsindən danışırıqsa, insan birinci kursdan dördüncü kursuna qədər 8 semestr ərzində, yəni kreditlər hər semestr verilir, 8 semestr ərzində kreditini alır. Normativ təhsil müddəti, yəni həmin 4 ili bitdikdən sonra 2 il ona güzəş dövrü verilir və güzəş dövrü 2 il bitdikdən sonra 10 il ərzində krediti geri qaytarır. 10 il ərzində krediti geri qaytardığı dövrdə bəlli şərtlər yarandıqda tələbənin möhlət müddəti yaradılır. Bu möhlət müddətləri ərzində həmin kredit üzrə geri tələb və yaxud faiz hesablanması həyata keçirilir. O müəyyən belə deyək, şərtlər hansılardır? Şərtlər misal üçün yəni qadın tələbələrdə, borc alanlarda uşağın 3 yaşına dək, yəni sosial məzuniyyəti işlədiyi halda 3 yaşına dək sosial məzuniyyəti şərti həmin dövr olur. Həqiqi hərbi xidmət dövrü, möhlət dövrü hesab olunur. Tələbənin həm təhsil tələbə kreditini geri ödədiyi dövrdə növbəti üst əyanı ödəniş, yəni növbəti üst pillədə təhsilə qəbul olduğu halda, misal üçün bakalavrı bitirdi, 2 ildən sonra, güzəş dövründən sonra ödəmə dövrü başladı, geri ödəmə dövrü və həmin dövrdə tələbə magistraturaya daxil olursa, magistraturada təhsil aldığı müddət ərzində onun
möhlət dövrü uzadılır. Yəni növbəti 2 il o təhsil kreditini ödəməkdən azad olunur. Yəni magistraturanı bitirdikdən sonra yəni bakalavr səviyyəsində aldığı borc üzrə ödəniş həyata keçirilir, ödəniş başlayır. Və azadlıqdan məhrum etmə və yaxud 4 ilə qədər olan müddət ərzində 4 ilədək olan möhlət müddəti verilir. Aha. Araz, mənim tamaşaçımız sual verir. Çingiz Səfərli, artıq bir müddətdir ki, təhsil tələbə kreditləri üçün müraciətlərə start verilib. Bu vaxta qədər nə qədər tələbə müraciət edib, nə qədər tələbə vəsait alıb? Bildirmək istəyirəm ki, müraciətlər ümumiyyətlə layihə 25 noyabr 2021-ci il tarixindən başlayıb həyata keçirir. Hal-hazırda qeydiyyat dövrüdür. Müraciətlərin sayı həddən artıq çoxdur. Bu... Hörmətli Nazirimiz mənim vurğuladığı kimi yüzlərlə müraciətlər var. Sadəcə həm texniki baxımdan müəyyən qədər sistemdə yeniliklər, düzəlişlər olundu. Yəni tələbəyə daha da uyğun olması üçün, yəni istifadəçiyə. Eyni zamanda da tələbələr tərəfindən təlimatlarla lap yaxından tanış olmamaları, bəzi texniki qüsurlar olduğundan bir çox müraciətlər hələ statusu yenilənməkdədir. Yəni orada düzəlişlər həyata keçirilir, amma bildirmək istəyirəm ki, yəni artıq bir ümumi müraciətləri nəzərə alsaq, bu 2000 nəfərə yaxın artıq bir müraciət var. Deməli, tələbə 2000 manat kredit alır. 4 il ərzində bu edir 8000 manat. Əgər tələbə sosial qrupa aiddirsə, o ayda nə qədər ödəyir və ümumi kredit müddəti ərzində o nə qədər pul ödəyəcək? Çox gözəl sualdır. Sizə təşəkkür edirəm bu suala görə. Çünki biz artıq medianı, həm sosial medianı, həm ümumiyyətlə dövr mətbuatı izləyirik və müəyyən ekspertlər tərəfindən bu rəqəmlərin səhv hesablanması məqamı var ki, bunları da müxtəlif resurslarda səsləndirdikdə tələbələr tərəfindən, əsasən humanitar ixtisaslarda oxuyan tələbələr tərəfindən problem yaranır və onlar bunu düzgün anlamırlar. Mən sizinlə sadəcə bir məlumatı bölüşmək istəyirəm. Yəni, bakalavr təhsili ərzində, yəni ortalama biz 4 il ərzində təhsil haqqını təxminən 8600 manat kimi götürürük. Yəni ortalama təhsil haqqı bakalavr səviyyəsində ölkə üzrə 8600 manat kredit götürdükdə tam ödəniş müddətinin sonuna tələbə tərəfindən 9506 manat geri qaytarılır. Yəni bu o deməkdir ki, onun 900 manat əlavə ödəniş etmiş olur. 2% olduqda sizin səsləndirdiyiniz kimi. Aylıq geri ödəməsi 76,5 manat, yəni 76-77 manat geri ödəyir. Həmin 77 manatın 57 manat, üzr istəyirəm, 79 manat geri ödəyir. Onun 71 manatı olur əsas borc, 7 manatı olur faiz borcu. Standart tələbə kreditinin, yəni 6%-lə təxminən 6700 manat ortalama təhsil haqqını götürsək, çünki standartda belə bir şərt var, onlar 20%-i özləri ödəməlidirlər. Bu halda 4 il üçün 6880 manat civarında bir rəqəm formalaşır, hər semestr krediti alsa və geri ödəmə, yəni 10 ilin nəticəsində 9176 manat geri ödəməsi baş verir və əlavə ödədiyi rəqəm 2200 manat təşkil edir. Əgər 6%-dən alsa və 10 il müddətinə. Aylığı olur 76,5 manat, əsas hissəsi 57,4 manat və faizi 19 manat. İndi gəlin baxaq. Burada təhsil tələbə kreditlərinin əsas məqsədi ümumiyyətlə bir təhsil aləti olaraq təhsilin keyfiyyətinin artırılmasıdır və tələbələri daha yaxşı təhsil nəticələri göstərməyə sövq etməkdir. Və bu halda, yəni burada sosial təhsil tələbə krediti alan tələbələrimiz ümumi təhsil müddətinin tam hamısını 71 baldan yuxarı göstərici ilə bitirdiyi halda onun təhsil kreditinə faiz ümumiyyətlə hesablanmır. Əgər tələbə, sosial təhsil tələbə krediti almış tələbə 91 bal ümumi müvəffəqiyyət göstəricisi ilə tam bütün semestrlər üzrə təhsilini bitirsə, onun təhsil tələbə kredit fondundan aldığı kreditin 50%-i dövlət tərəfindən ona bağışlanır. Yəni bu adam səsləndirdiyimiz 8600 manat təhsil krediti aldıqda onun 4300 manatı ona bağışlanır. 91% olduğu üçün kredit də, faizi də hesablanmır. Deməli, o 120 ay müddətində 4300 manatı geri ödəyir. Yəni, 4300 manatı 120 aya bölürük. Araz mənim, kreditin əl çatanlığını təmin etmək üçün hansı işləri görülür? Yəni, tələbələr bu krediti mükafat kimi deyil, məhz kredit kimi əldə edə bilsinlər?
Bəli, yəni bu çox vacib amillərdən biridir ki, tələbələr bu kommersiya məhsulu deyil. Təhsil Tələbə Kredit Fondu tərəfindən verilən kreditlər kommersiya məhsulu deyil və burada gəlir əldə etmək kimi niyyət və missiya proqram yoxdur. Əsas məqsəd təhsilə çıxış imkanlarının genişləndirməsi, eyni zamanda təhsil göstəricilərinin yaxşılaşdırılmasıdır. Və bunun üçün biz tələbələrə yaratdığımız bütün şərait, yəni təhsilini belə deyək, yaxşı və əla səviyyədə təhsil alan tələbələrdən sözümüz söhbət gedir və o tələbələrə təhsil kreditindən faydalanaraq, yəni təhsilinə daha çox fokuslanmağa, təhsilinə daha çox zaman ayırmağa, hər hansı bir iş axtarmağa, kənar bir fəaliyyətlərlə məşğul olmaq kimi, yəni daha çox təhsilinə fokuslanmağı biz tərcih edirik və bu istiqamətə aparırıq və faydalanmaq üçün elektron sistem yaradılıb və elektron sistem vasitəsilə, yəni onların imkanlarını genişləndirmək üçün hər bir şəxs özü haqqında məlumatları, yəni burada insan faktoru, universitetlərdə gecikmə, hər hansı bir bürokratik əngəllərin olmaması üçün inteqrativ platforma yaradılıb və bu platforma hər bir tələbə haqqında həm universitetlərdən, həm hökumətin digər qolları, yəni Əmək Səsal Müdafiə Nazirliyindən, Daxili İşlər Nazirliyindən, Milli Banka və bir çox strukturlarla, Ədliyyə Nazirliyinə inteqrasiya olunub və zəruri məlumatlar özü haqqında orada ifadə olunur. Yəni tələbə bundan istifadə imkanları hədsiz, yəni yetər ki, bəlli şərtlərə cavab versin. Qiyabi təhsil alan tələbələrə kredit verilmir. Səbəbləri nədir? İlk növbədə səbəb qiyabi təhsil alan tələbələrin işləmək imkanları var. Yəni, əyan tələbələrdən fərqli olaraq. Yəni, onlar il ərzində işləyib öz təhsil haqlarını ödəyə bilirlər. Bu, birinci, belə deyək, meyardır. İkinci meyar, məhsul hazırlanarkən ölkədə 125-126 min nəfər özü tərəfindən təhsil haqqı ödənilərə təhsil alan tələbələr var və onların bizim proqramdan, yəni bizim aktuar hesablamaları göstərir ki, təxminən hər semestr üçün 55-56 min nəfərin istifadəsi gözlənilir. Digərlərinin, yəni özləri ödəyən var, kredit almaq istəməyən var, akademik borcları yarananlar var, ümumi müvəffəqiyyət göstəricisi 71-dən aşağı olanlar var. Akademik borcu yoxdur, amma ümumi müvəffəqiyyət göstəricisi 71-dən aşağıdır. Bu tip tələbələr də var və biz hesablayırıq ki, bu təxminən biz 55-56 min nəfəri əhatə edəcək. Qiyabi tələbələr xüsusi çəkisi bu ümumi təhsil alanların içində çox cüzdür, yəni çox kiçikdir. Ona görə və onların da öz işləri işləyərək, öz təhsil haqlarına ödənmək imkanı olduğu üçün biz daha çox bunu daha ehtiyacı olan kütləyə yönləndirməyi daha tərcih etmişik. Bəli. Deməli, 18 yaşından aşağı olan tələbələrin kredit alması ilə bağlı narazılıqlar var. Bəli. Bu narazılıqların həlli istiqamətində hansı işlər görür? Bu narazılıqların həlli ilə bağlı artıq həmin tələbələrin notarial qaydada aldıqları ərizənin, razılıq ərizələrinin nömrəsi vasitəsilə öz qeydiyyatlarını həyata keçirmək imkanları texniki baxımdan yaradıldı və hal-hazırda bununla bağlı heç bir problemimiz qalmadı. Yəni, həmin ərizənin nömrəsi vasitəsilə onlar da portala daxil olub, qeydiyyat edib və zərur məlumatları yükləyə bilirlər. Siyahıda xüsusi güzəşli kateqoriyadan olan tələbələr varmı? Onlara bu kreditin verilməsi necə həyata keçiriləcək? Xüsusi güzəşli dedikdə biz qaçqın, məcburi, köçkün, birinci, ikinci dərəcəli əlilliyi olan əgər tələbələrdən danışılsa, onlar zaten imtiyazlı qruplara aiddir və dövlət tərəfindən onların təhsil haqları qarşılanır. Ona görə onların bu proqram çərçivəsində bu proqramdan faydalanmaları nəzərdə tutulmayıb. Yəni, zaten dövlət onların təhsil haqlarını qarşılayır. Aha. Araz müəllim, nazir müsahibələrində qeyd edib ki, sosial problemi olanlar sosial kreditlərdən, sosial problemi olmayanlar isə daha yüksək bal yığıb standart güzəşlərdən yararlana bilərlər. Siz bayaq deyəsən bu məsələyə aydınlıq gətirdiniz. Bir daha istəyərdik tamaşaçılarımızın diqqətinə çatdıraq. Yüksək bal deyilərkən nə qədər bal nəzərdə tutulur? Əgər biz birinci il standart krediti almaq istəyən tələbələrdən danışırıqsa, onlar yəni bu kredit ali təhsil pilləsinin bakalavr və magistr səviyyəsini, orta ixtisas təhsili pilləsini və peşə təhsili pilləsini yüksək texniki peşə səviyyələrini əhatə edir. Yəni, burada tək universitetlə bakalavr və magistr deyil, bundan əlavə orta ixtisas və yüksək texniki peşə təhsili qrupları da aiddir və belə deyək, tələbələrin faydalanması üçün, yəni hər bir mərhələ üzrə sosial ehtiyacı olan kateqoriya aid olanlar ilk növbədə prioritetdədir.
Yəni müraciət zamanı zərurət siyahısı çıxarılır və burada prioritetlər daha çox sosial ehtiyacı olan qruplara verilir. Bundan sonra standart təhsil tələbə krediti isə bu əlavə bir təhsilin keyfiyyətinin stimullaşdırılması rıçağı kimi, aləti kimi bizim tərəfimizdən istifadə olunur və burada da bayaq bildirdiyim kimi öz təhsil haqqını ödəyə bilə, ödəmə imkanında olan sadəcə bu məhsuldan faydalanaraq, məhsulun isə bəlli keyfiyyət şərtləri var axı və onlar öz təhsil göstəricilərini biraz da yaxşılaşdıracaq, bu məhsuldan faydalanmaq imkanı yaradır. Bununla bağlı birinci il qəbul üçün standart təhsil tələbə kreditində 300-700 bal bakalavr səviyyəsinə, 50-100 bal arasında magistr səviyyəsinə və 110-300 bal arasında orta ixtisas təhsil səviyyəsini əhatə edən tələbələr, yəni bu il qəbul olduqda toplanan ballarla tələbələrin bu kreditdən faydalanmaq, bura müraciət etmək hüququ yaranmış olur. Digər semestrlərdə isə artıq ümumi qaydalara uyğun olaraq, yəni onların hər semestr üçün göstərdikləri, yəni topladıqları ümumi orta müvəffəqiyyət göstəricisi əsas götürülür. Bu isə belə deyək, 91 bal təhsil tələbə kreditində, yəni əldə etmək üçün 71 bal standart paketdə də 71 baldır. Ancaq onu qaytaran zaman güzəşlərdən əldə etmək üçün, yəni təhsil müddəti aldığı borcun, kreditin 25%-in ona bağışlanması üçün bütün təhsil müddətində 91 balla hər bir semestr üzrə nəticə verməlidir və həmin hər bir semestr üzrə 91 bal toplamalıdır. Bu isə onun borcunun 25%-nin standart təhsil tələbə krediti üzrə 25%-nin bağışlanmasına gətirir. Eyni zamanda da onun kreditinə faiz hesablanmır. Tamaşaçımız Elmir Teymurzadə yazır. Ortalamam 71-dən aşağıdır. Kredit ala bilərəmmi? Xeyr, 71 bal olması və bu şərtdir. Yəni kreditə müraciət etdiyi semestrdən əvvəlki semestr üzrə 71 bal olduqda müraciət etmək hüququ var. Yəni o ikinci kursda təhsil alırsa, ikinci semestrdədirsə və onun birinci, ikinci ilində təhsil aldığı digər semestrlərdə göstəriciləri aşağısa da belə, bundan müraciət etdiyi semestrdən əvvəlki semestr 71 olduqda müraciət kifayət edir. Yəni o onun hüququ yaranır. Ortalama burada belə götürülmür. Yəni müraciət etmək üçün cari semestrinin əvvəlki semestrinin ümumi orta müvəffəqiyyət göstəricisi əsas götürülür. Aha. Araz müəllim, dünyada tələbə təhsil krediti necə, bu təcrübə necə həyata keçirilir? Bir çox ölkələrdə bu alət, yəni belə deyək, kreditlər mövcuddur və bildirmək istəyirəm ki, bizim son bir neçə il ərzində çox böyük işçi qrup formasında bu layihə üzərində iş gedib və bir çox ölkələrin təcrübəsini biz detallı təhlil etmişik və sizə əmin edirəm ki, bir bəlkə də ilk yerdə məhz bizim təqdim etdiyimiz məhsuldur. Sosial missiyasına görə, tərkib komponentlərinə görə ən əl çatan. Çünki Avropa, Qərbi Avropanı götürsək, bu Qərbi Avropa və Amerikada bu belə deyək, bir kommersiya məhsuluna bərabər 100% faizli bir kreditdir. Şərqi Avropa ölkələrində, bəzi ölkələrdə bizə bənzər, Latviya, Litvada bizə bənzər təcrübələr 2-7 faiz çərçivəsində var. Bu Rusiyada 15%-dan başlayır. Qazaxıstanda misal üçün, yəni MDB məkanında 17-18% təşkil edir. Amma bütün bu ölkələrdəki təcrübələri birləşdirən bir cəhət var. Tələbədən müştərək borc alan, zamin və yaxud hər hansı bir girov tələb olunur. Zəmanət, zaminlik, girov, müştərək borc alan. Bizim halımızda isə tələbə özü borc alandır. Heç bir zaminliyi tələb olunmur, heç bir girov tələb olunmur, heç bir müştərək borc alan tələb olunmur. Biz hansı ölkənin təcrübəsinə əsasən faydalanırıq? Biz bütün ölkələrdə ən uyğun, ən mütərəqqi, ən pozitiv, ən yaxşı təcrübələri birləşdirmişik öz təcrübəmizdə. Yəni düşünürəm ki, bu istiqamətdə, yəni tələbələr də bizim cəmiyyətimizin belə deyək, aktiv, proaktiv hissəsidir və onlar özləri də bu araşdırmaları edə bilərlər və biz onların təkliflərə də açığıq, dinləməyə hazırıq. Bunu daha da sosial baxımdan uyğun eləməsinə bağlı. Ancaq bu gün üçün reallıq bunu göstərir ki, təhsil aləti olaraq, yəni təhsil tələbə kreditinin missiyası həm əlçatanlığı təmin etmək, hər bir abituriyentin özü üçün ixtisas seçdiyi zaman düşündüyü problem, yəni dilemma qarşısında, yəni o düşünür ki, bir mənəvi dilemmadır. Mən ailəmə bir yük yaradıram. Əgər mən yüksək ödənişli bir ixtisasa qəbul olunsam, orada təhsil ala bilməsəm,
mən yaxşısı budur, daha aşağı bal tələb edən ixtisaslara gedin. Bu isə insanların həm həyat, kariyeri arzularını, həm onların potensial, yəni səriştələrini, bacarıqlarını, biliklərini ifadə etmək imkanlarını məhdudlaşdırmış olur. Amma bu halda tələbələr artıq bu kreditdən faydalanaraq ürəyi istəyən ixtisasları seçə biləcək və bu bizim ali təhsildə də, orta ixtisas təhsildə də, peşə təhsildə də mənzərəni hiss olunacaq dərəcədə dəyişəcək bir məhsuldur. Yəni biz buna inanırıq və tələbələrin artıq abituriyentlərin daha ünvanlı müraciətləri, daha belə deyək, istədikləri ixtisaslara yiyələnmə imkanlarını genişləndirmiş olacaq. Həm də nəzərə alaq ki, bu krediti uzun müddətə qaytarmaq şərt kimi qoyulur qarşı. Bəli, bəli. Burada yəni normativ təhsil müddəti hansı müddət olursa, yəni əgər magistrsa 2 il, 3 il ərzində, bakalavrsa 4 il ərzində, yüksək texniki peşədirsə 3 il ərzində, orta ixtisassa orada da 3 il, 4 il ərzində müxtəlif ixtisaslardan fərqli olaraq, yəni normativ təhsil müddətini bitirdikdən sonra 2 il güzəş müddəti verilir və ondan sonra 10 il ərzində bu kredit qaytarılır. Ümumilikdə götürdükdə bu təxminən 16-21 il, yəni 6 il təhsil alan, yəni tibb ixtisaslarını və s. nəzərə alsaq, normativ müddəti 6 il təşkil edən, bu 16-21 ili əhatə edir bu proses. Oldu, təşəkkür edirəm, çox sağ olun. Mən təşəkkür edirəm, minnətdarım dəvətiniz üçün. Qonağımız Təhsil Nazirliyinin Təhsil Tələbə Krediti Fondunun İdarə Heyətinin sədri Araz Paşayev idi. Biz təhsil krediti ilə bağlı tələbələri maraqlandıran məsələləri müzakirə edirdik. Görüşənədək.